بسم الله الرحمن الرحيم والحمد لله رب العالمين والصلاة والسلام على سيدنا ونبينا محمد وآله الطاهرين Her birinizi İslam salamıyla selamlıyorum. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Allah Teala öz merhametini, lütfünü her birinize kısmet etsin. Hayatınızı hayırlı ve bereketli karar versin. Ne iş tutursunuzsa, yaxşı işlerinizde, hayır ve güzel işlerinizde Allah size müvaffakiyet, uğur versin. Ramazan ayının 6. gününün duası və onun qısa şərhi və eyni halda Peyğəmbər sallallahu aleyhi və aleyhin və Əhl-i Beyt aleyhim salamın sözlərindən sizlərin diqqətinə çatdırırıq. Bu ayda biz nə qədər danışsaq, Ramazan ayının fəzilətindən, Ramazan ayında oruç tutmağın dəyərindən azdır. Nə qədər müvəffəq oluruqsa, bu Allahın bizə verdiyi nemətdir. Allah, təbarəkə və təala tutduğumuz oruçları, qıldığınız ibadətləri qəbul eləsin. 6-cı günün duasında biz Allahdan belə dua edib istəyirik. Allahumma, la taxzulni fihi li ta'arruzi ma'asiyyatik. Allahım, məndən əl çəkmə. Məni tənha buraxma. Əgər sən məni tənha buraxsan, mən günahlara qərq olaram. Mən çaşqın qalaram, heyran qalaram. Bilmərəm, hara gedirəm. Məni tənha qoyma. Təbii ki, sənin verdiyin nimətlər sayəsində yaşayıram. Nəfəs də sənindir, göz də sənindir. Hər nə həyatda varsa Allahındır və Allahdandır. Biz danışırıq, danışmağımız belə, görürük, görməyimiz belə, onundur. Bir an belə nəzərini təksə, biz yox olarıq. Varlıq aləmi sönər, Allahın lütfündən, mərhəmətindən bizlərə həmişə gəlməkdədir. Bəzən biz bir-birimizə deyirik ki, narahat olma, Allah kərimdir. Allah kərimdir sözünün mənası budur ki, biz layiq olmasaq da, o verəcəkdir. Kərim, yəni istəmədən verən, diləmədən, yalvarmadan onu yada salmırsan, amma o ki, sənin qapını döyür, verir. Allah kərimdir, yəni biz layiq olmasaq da, biz o nemətləri qazanmasaq da, Allah özü sonsuz neymət sahibidir. İnşallah o neymətindən bizlərə də verər. Ona görə bir-birimizə bu sözü deyirik. Allah kərimdir. Yəni istəmədən də verəcəkdir. Bəzən olur ki, Allah bəndəsindən əlini çəkər. O qədər bəndə günah eləyər, haram işlər görər, başqalarının bədbəxtliyinə səbəb olar, narahatçılığına səbəb olar, ailədə, nəslində. Sıxıntı yaradar öz həyat yoldaşına, öz balalarına, öz qohum-əqrabasına, yaxında olan, cəmiyyətdə olan insanlarına əziyyət verərsə, Allah nəzərini, diqqətini o adamdan çəkər. O adamdan nəzərini çəkdirsə, o tənha qalar və günbəgün günahlara yaxınlaşar. Öz nəfsi ona hakim olar. Şeytan və şeytan sifət insanlar ona yol göstərər və istiqamət verər. Ona görə biz bu ayda, Ramazan ayının 6-cı günündə Allahdan istəyirik, Allahım, sən bizi tənha qoyma. Biz aşağı olarıq, biz zəlil olarıq, əgər sən nəzərini çəksən və nəticədə biz günaha duçar olarıq. Günah insanın özünə ziyandır. Günahın bəzən şirin tərəflərini insan duyur. Danışdığı yalandan, etdiyi qeybətdən bəzən xoşhal hiss edir özünü. Amma onun bəlasını yerində versəydi Allah, heç kəs günah etməzdi. Təsəvvür eləyin ki, bir adam kiminsə qeybətini danışanda bir metr dili uzanaydı və yaxud qulağı uzanaydı qeybətə, başqasının eyblərini dinləməyə məşğul olanda qulağı uzanaydı. Bir daha heç kim günah eləməzdi. Əgər Allah günahın cəzasını yerində versəydi, onda heç kəs günah etməzdi. Allah bizi azad bıraxır və bizə ağıl verir və qüvvə veribdir ki, biz səhv eləməyək, bizi heyvanlardan, başqalarından seçib və fərqləndiribdir ki, biz daha ali məqamlara, daha kamilliyə yüksələk. Ona görə biz Allahdan istəyirik, Allahım, sən bizdən əlini çəkmə, yoxsa biz günaha duçar olarıq. وَلَا تَضْرِبْنِي بِسِيَاتِ نَقِيمَتِكَ Allahım, bəzən günahlar eləyirik, günahımızın cəzası olaraq sən bizə o qamçını vurursan.
Bəzən görürsən ki, unamadığımız yerdən bir bəla gəlir. Unamadığımız bir hadisə başımıza gəlir. Gözləmirik. O günahlarımızın nəticəsidir. Qur'an-ı Kerim'de Allah Teala buyurur ki, Zahara al-fasadu fil barri vel bahri bima kasabat aydin nas. İnsanların elədiyi əməllərin nəticəsində dənizdə də, suda da, quruda da bəzən bəlalar, fəsadlar baş verər. Vel yuziqahum ba'dallazi amilu la'allahum yerciun. Allah bu dünyada bəzən günahları dadızdırar. Bəlkə insanlar yoluna gələ. Elə bilirsiniz ki, bugün başımıza gələn hadisələr, istər korona xəstəliyi, istərsə başqaları, öz-özünə olur. Elə o zalimlərin elədiyi hərəkətlər elə bilirsiniz öz başına baş verir. Allahdan kim üz döndərirsə, Allah Taala əlini çəkər. Əlini çəkən kimi şeytan və insan cildində olan iblislər və şeytanlar insanlara zülm eləyənlər. Mən a'raza an zikri fa inna lahu ma'ishatan danka. Hər kəs məni yad eləməkdən, Allah dediyindən uzaq olarsa həyatı sıxıntı ilə keçər. Nə qədər biz yaxşılığa tərəf gedəriksə, ailəmiz gözəl olacaq, cəmiyyətimiz gözəl olacaq. Onda biz namus, qeyrət məsələsində ən yüksəkdə olacağıq. Köhnə, qədimdə olan babalarımızı, nənələrimizi yadınıza salın. Onlardakı nümunələri bir yadınıza salın. Qohum əqraba içərisində bir şirinlik vardı, onu yadınıza salın. İndi qapılarımızı da dəmirdən vurmuşuq. Seyf qapılar qoyuruq, birdən elə qonşu daxil olar. Çünki insanların biri-birinə artıq etibarı qalmayıbdı. Bu nədəndir? Allahdan uzaq düşməyimizdən. Nədəndir? Günaha meyilli olmağımızdan. Ona görə də Allah əlini çəkər. Allah öz mərhəməti xatirinə əlini bizdən çəkməsin. Öz mərhəmətini, lütfünü bizdən əsirgəməsin. وَلَا تَضْرِبْنِي بِسِيَاتِ نَقِمَتِي Allahım, bəla qamçısıyla vurma məni. وَزَحْزِهْنِ ف۪يهِ مِنْ مُجِبَاتِ سَخَتِكَ Allah'ım Ramazan ayının bu günündə senden yalvarıp istəyirik. Bizi Allah'ım qəzəbinə səbəb olacaq işlerden uzaq elə. Mane ol, sənə sığınırıq. Biz özümüzə arxain deyilik. Allah'ım senden istəyirik ki, sən özün bizi qoruyasan. بِمَنِّكَ وَاَيَادِيكَ Bu senin elə nimetlerin sayesindedir. Allah'ım sonsuz nimetlerinle. Elə nəfəs çəkirik bu sənin nemətindir. Nemət dedikdə təkcə yediyimiz şeylər deyil. Ayaq üstə durmağın, danışma qabiliyyəti olmağın, görməyin hamısı Allahın nemətidir. Nemət yəni Allah gözəllikdir, veribdir, bəxş eləyibdir. Gərək biz onun qədrini bilək. Gərək biz övladımızın qədrini bilək. Gərək əlimizdə olanların qiymətini, qədrini bilək. Əlimizdən gedəndən sonra peşman olacaq. Sağlamlığınızın qədrini bilin. Xəstələnməmiş. Var dövlətinizin qədrini bilin, kasıblamamış, boş vaxtlarınızın qədrini bilin, başınız qarışmamış, həyatınızın qədrini bilin, ölüm sizi yaxalamamış, sağlamlığınızın qədrini bilin, xəstələnməmiş. Bəli, bunlar hamısı Allahın nimətləri sayəsindədir. Ya muntəhə rəğbəti rəğibin, ey arzulayanların son arzusu olan Allah. Xoş o adamın halına ki, Allahı tapa. Allah'ı tapan heç vaxt yalnız qalmaz. Çətinlikdə olsa da, Yusuf əleyhissalam kimi quyunun dibində olsa da, bilsin ki, heç vaxt sıxıntıda qalmaz. Nə qədər həyatında, əlində nəyi varsa itirsə də, əgər Allahı itirməyibsə, Allahlandısa, Allahı yad eləyirsə, o zindanda qalsa da sıxıntı çəkməz. Orada çəkdiyi günlər, acı günlər onun üçün çox da darıxdırıcı olmaz. Amma bir adam Allahdan uzaq düşübdüsə, həyatda nəyi varsa da elə fəqirdir, elə yalnızdır, elə yetimdir, başsız qalıbdır. Çünki Rəbbini itiribdir. Böyüyünü itirən heç vaxt xoşbəxt ola bilməz. Ramazan ayının dualarında hər gün oxunan dualardan biri bizim tilavət etdiyimiz, oxuduğumuz bu duadır. Ya Aliyyu, Ya Azim, ey uca olan Allah, ey əzəmətli olan Allah, Ya Gafuru, Ya Rahim, ey bağışlayan, ey rəhm eləyən Allah. Həqiqətən Allah bağışlayandır. Kaş ki, bəndəsi bunu biləydi. İnsan bilsəydi Allah onu nə qədər çox istəyir, bilsəydi ki, nə qədər Allah onun üçün darıxır, onun qəlbi partlayardı. Anamız bizi o qədər istəyə bilməz. Atamız bizi o qədər sevə bilməz, hansı ki, Allah Taala bizi o qədər sevir. Ondan da dəhşətdir. Entə Rabbul Azim,
Sən əzəmətli Rəbbimsən. Nəyin var hamısı səndən də Allah? Bir vaxt var idi, yox idi. Sən bizi ata belindən bir damla su olaraq yaratdın. Bizi ana bətninə qoydun. Bizə eşitmək, görmə qüvvəsi verdin. Gözəlliyi verdin. Bu gözəlliyi, duyğuları verdin. Bizi xəlq edib ən gözəl biçimdə yaratdın. Əntəl Rabbul Azim, əlləzi leysə kəmislihi şey. Səni kimi heç bir varlıq yoxdur. Biz sonsuz olan Rəbbimizə tərəf qaydaşıyıq. Hamımız ondan gəlmişik, onun dərgahına da yüksələcəyik. Və huvə səmiul basir. O eşidəndir və görəndir. Allah sənin ürəyindən keçənləri də bilir. Allah təbarəkə və təala qəlbində nə düşünürsən, yaxşı işlər düşünürsən, onlardan xəbərdardır. Etdiyin əməlləri də görür. Sən onu çağırmasan da bilir. Bəs çağıranda necə? Səsinə səs verərmi? Bəli. Və həzə şəhrun. Allahım, bu elə bir aydır. Azzəmtəhu və kərrəmtə. Sən bu ayı əzəməti tutubsan, əziz tutubsan. Görün hamı bu ayda necə bir-birinə yaxınlaşır. Mehribanlıq olur. Ramazan ayı insanları bir-birinə birləşdirir. Qəlblər yumşalır. Necə ki, İmam Əli əleyhissalam buyurur ki, Allah orucu vacib elədi ki, qəlblər rahatlıq tapsın. Qəlblər aramlıq tapsın. Həqiqətən, oruç tutan bunu hiss eləyər. Ki, oruç tutmadığı aylardakı günlərdən, saniyələrdən fərqlidir. Onun danışığı da, onun oturuşu da, onun həyata baxışı da fərqli olur. Doğrudan da bərəkət və rəhmət ayıdır, Ramazan ayı. وَشَرَّفْتَهُ وَفَضَّلْتَهُ عَلَى الشُّهُورِ Allahım, bu ayı sən uca tutubsan, aylardan seçibsən, 11 aydan üstün edibsən. وَهُوَ الشَّهُرُ الَّذ۪ي فَرَضْتَ صِيَامَهُ عَلَيْهِ Bu bir aydır ki, bu ayda oruç tutmağı mənə vacib edibsən. Əzizlərim, məni dinləyənlər, bilin ki, Ramazan ayında oruç tutmaq vacibdir, onu yüngül saymaq olmaz. Ramazan ayında oruç tutmayanlar xəstə deyilsə, əgər səfərdə deyilsə, yaxud qocalığından taqəti yoxdur, tuta bilmirsə, gərək orucunu tutsun. Bunu Allah bütün qadınlara və kişilərə vacib edibdir. Qiyamət günündə bunun hətta biz hesabını verəcəyik. O adamlar ki, günün gün ortaçağı çörək yeyirlər, Ramazan ayının hörmətini saymırlar, Allah onların ömründən bərəkətini götürər. O toy eləyirlər, heç vaxt övladlarına Allah xoşbəxtlik verməz. Düzdür, mən Allahdan arzu edirəm, çoxları bilmir. Allah onları xətadan, bəladan, övladlarını xətadan, bəladan qorusun. Amma bunlar həqiqətdir. Gərək bunu bilək. Vacib edibsən orucu, Allahım, və huvə şəhru Ramazan. Bu ay Ramazan ayıdır, Ramazan ayında oruç tutmağı vacib edibsən. Əlləvi ənzəltə fihil Qur'an. Bu ayda Qur'anı nazil edibsən insanlara yol göstərən. Hudən linnəsi və bəyyinətin minəl huda vəl furqan. Bu həm bəşəriyyətə yol göstərir. Həm müminlərə xüsusi hidayət yolunu göstərir, daha xüsusi adamlara, ağıl sahiblərinə isə haqqı batildən seçməyə göstərir. Qəlbi işıqlandırır Quran. Qurana baxan azmaz, Quranı önündə qoyan heç vaxt çaşqın qalmaz. Hətta ailədə, həyatında, ictimai, hətta siyasi həyatında əgər Quran-ı Kərimin sözlərini qabağına qoysa, heç vaxt qaranlıqda, zülmətdə qalmaz. Allah Quranı nur adlandırır. Nurdur, ışıq verir, o ışıq saçacaqdır. Projektor kimi səni heç vaxt zülmətdə qoymaz, ışıqlandıracaq həyatını. Və cəaltə fihi leylətəl qadr. Allahım, bu ayda sən qədr gecəsi qərar versən. Biz keçən səfər söhbətimizdə dedik, möminlərin baharı Ramazan ayıdır. Ramazan ayında orucular qəbul olar. Ramazan ayında dualar qəbul olar. Bahar fəsli gələndə möminlər necə insanlar sevinir, necə təbiət oyanır. Bax, İnsanların qəlbi də, imanı da o cür oyanır. Təbiət, ölmüş qəlblər belə dirilir. Bu ayda qədir gecəsi qərar verib Allah. Ömründə bircə dəfə bu qədir gecəsini tuta bilsən. O gecədə oyaq qalıb, Allahım, məni bədbəxtlərin sırasındayamsa, xoşbəxtlərin sırasına sal. Desən, Allah sənin həyatını dəyişər. Qədir gecəsi tale gecəsi deməkdir. Talelərin, bir insanların bir illik bütün başına gələn hadisələrin yazıldığı gecədir. Allahım, sən bu ayda qədir gecəsini qərar veribsən. Və cəaltəha xeyrən min əlfi şəhər. Bu gecədə, bu gecəni də min aydan üstün edirsən. Yəni 83 il təqribən müddətdir. Bir insan ömrünü əhatə eləyəcək bir gecə. İnsanlar olubdur ki, bir il 365 gün yatmayıblar ki, qədir gecəsini dəqiq mənada
duya bilsinler. 365 gün dua ediblər səhərə qədər ki, Allahım, bəlkə qədir gecəsini tuta bilim. Ona görə bu Ramazan ayının qədrini bilək. Fəyazəl mənni və la yumannu aleyk. Ey minnət sahibi olan. Minnət yəni istəmədən bəxş eləyən. Biz deyirik minnətdaram, yəni elədim bir yaxşılığı mən layiq olmadığım halda. Ey layiq olmadığım halda. O gözəlliyə çatacaq olmadığım halda sən neymətlərini verirsən. Amma sənin özünə heç bir kəs neymət verə bilməz. Çünki neyməti verən sənsən. Heç kəs sənə minnət qoya bilməz. Munna aleyyə. Allahım bir də neymətini ver mənə. Yalvarıram sənə. İstəyirəm səndən bu Ramazan ayında, bu gündə hamının adından elə istəyirəm. Bi fəkaki rəqabəti minənnar. Məni cəhənnəm əzabından uzaq elə. Fi mən təmunna aleyh. Çoxlarına qismət eləyibsən. Onları cənnət əhli eləyibsən. Məni də bu gecədə cənnət əhlindən yaz. Allahım hamımıza həcci ziyarət eləməyi qismət elə. Və ədxilni cənnətə. Cənnətiyə bizi daxil elə. Allahım məni cənnətə daxil elə. Bir rəhmətikə, ya ərhəmər rahimin. Bu da öz-özünə olmaz. Mənim istəyimlə olmaz. Sən rəhimlisən. Rəhimlilərin rəhimlisən. Elə rəhminə sığınır istəyirəm. Yazığın gəlsin. Bəndələrinə rəhmin gəlsin Allahım. Bizləri cənnət əhli qərar ver. Və sonra bu Ramazan ayının duasında biz istəyirik. Bunu İmam Zeynil Abidin əleyhissalam oxuyubdur. İndi siz təsəvvür edin, görün nə gözəl duadır. Müsəlman bax budur. Hamıya söyləyin, danışın. Bütün millətlər bilməlidir, İslam budur. Vahabilər yox. İslamın adına ləkə qatanlar yox. Əhl-i Beyt məktəbindən uzaq düşənlərin İslamı göstərdiyi yox. Çoxlu firqələr var müsəlmanlıqdan danışır, amma İslamdan bir əsər əlaməti yox. İslam bax bu Əhl-i Beytin məktəbindədir. Baxın İmam Zeynil Abidin əleyhissalam nə gözəl dua deyir. Allahumma ədxil alə əhlil quburis surur. Allahım bütün qəbir əhlinə sevinc daxil elə. Ölənlərin ruhunu şad elə deməkdir. Özdə demir müsəlmanların, deyir bütün ölənlərin. Allahumma əğni kullə faqir. Allah bütün kasıbları varlı elə. Onlara neymətindən bəxş elə. Allahumma əşbiə kullə cayi. Allahım bütün acıları doyur. Allahum maksu kulli uryan. Allahım bütün çılpaqlara paltar bəxş elə. Allahum maqzi beyne kulli medin. Kulli medin. Allahım bütün borcu olanların borcunu əda elə. Sən ver. Bugün insanlarımız çox əziyyətdədir. Hamı borcun içərisindədir. Allahım onların borcunu əda elə. Allahum fərric an kulli məkrub. Allahım yalvarıb səndən istəyirəm. Bizi bütün bəlalardan azad elə, uzaq elə. Allahumma ruddə kullə qarib. Allahım qərib ölkədə, qərib vətəndə olan, qərib yerlərdə olan əzizlərimizi vətənlərinə sağ və səlamət qaytar. Allahumma fukkə kullə əsir. Düşmənlərin əlində əsir olanlarımızı, Allahım torpağımızı, vətənimizi, balalarımızı əsirlikdən azad elə, bütün müsəlmanları. Allahumma əslih kullə fasidin min umuril muslimin. Allahım müsəlmanların pozulmuş işlərini özün düzəl. Gör nə gözəl sözdür. Müsəlmanların biri-birinə mehribancılığı yoxdur. İnsanların biri-birinə etibarı yoxdur. Aramızdan sevinc, dostluq, qardaşlıq, o şirinlik, sevgi gedibdir. Allahım bütün pozulan işlərimizi islah elə. Allahım məşfi kullə marib. Allahım bütün mərizlərə, xəstələrə şəfa bəxş elə. Gör nə gözəl duadır. Allah öz qüdrəti ilə, İmam Zeynil Abidin əleyhissalamın hörmətinə, o Kərbəlada həqiqətən xəstəlikdən əzab çəkən İmam Zeynil Abidin əleyhissalamın hörmətinə, Allah xəstələrimizə şəfa etsin. Allahumma sudda faqrənə biğinak. Allahım bizim fəqirliyimizi öz varlığınla əvəz elə. Var dövlət sahibi sənsən. Fəqirliyimizi əvəz elə. Çünki sən qadirsən. Allahumma ğayyir su əhalinə bihusni halik. Allahım bizim bəd olmuş halımızı, pozulmuş halımızı öz gözəl halınla dəyiş. Allahım maqzi annə deynə, bir daha deyirik Allah, borcumuzu sən özün əda elə. Hətta dini vəzifələrimizi yerinə yetirməkdə özün müvəffəqiyyətdir. Və əğninə minəl faqr, bizi fəqirlikdən azad elə, öz gəniliyini bəxş elə. İnnəkə alə kulli şeyin qadir, çünki sən hər şeyə qadirsən. Baxın, bu dua bizə nə gözəlliyi öyrədir. Bu, böyük məktəbdir. Bu, gözəllikdir. Bu məktəbdən uzaq düşənlər qərq olanlar. Əhl-i Beyt əleyhimüsselamın gəmisi nicat gəmisidir.
Məsəlu əhli beyti kəməsəli səfinəti Nuh, kəsəfinəti Nuh hədisdə belə deyilir. Mənim əhli beytimin məsəli, misalı bənziyir Nuhun gəmisinə. Mən rakibəhə necə? Kim o gəmidə olarsa necət tapar. Və mən tərəkəhə qaraq. Kim bu gəmidən uzaq olarsa qərq olar. Allah Teala bizə o gözəl həyatı qismət eləsin. Əhli beytin həyatı başdan ayağa ibrətdir. Onların biz həyatına baxsaq, Həzrət Əleyhisselamın, Xanım Fatimey Zəhranın, onların həyatı başdan ayağa bizə dərsdir. Gəlin onlardan öyrənək. Keçən söhbətimdə də dedim, İnsan surəsini bir dəfə açın, oxuyun. İnsan surəsi başdan ayağa ibrətdir. Əhli Beyt Əleyhisselamın şənini, məqamını və orucun dəyərini göstərir. Allahım sənə ant verirəm izzətinə, cəlalına, tutduğumuz oruçları qəbul elə, bizi aqibəti xeyir olanlardan qərar ver. Bugünkü söhbətim bu qədər. Əzizlər, gələn söhbətə qədər. Vəssəlamu aleykum və rəhmətullahi və barakatuh.